Sabahınız xeyirli olsun sevimli izleyicilerimiz. Sizinle mənim Cama Tağzadədir. Bir-birindən maraqlı əhval ruhiyyəli gənclərin sevimli məkanı olan Gənc Like'da hoş gördük sizi. Və əlbəttə ki, bu günləri mənimlə bir yerdə bu studiyanı bizim dəyərli DJ Vuqariks'də paylaşır. Vuqariks, hoş gördük səni, yəqin ki, əhval ruhiyyəndə əladır. Mahnılarımız pozitivdir və bizim DJ Vuqariks'də bax belə əla göstər. Tək ki, hər zaman bütün işlərimiz əla olsun. Və zamanımızı itirmədən, yubatmadan bizim dəyərli qonaqlarımızı bura, bizim studiyamıza dəvət etmək istəyirəm. Kimlərdir onlar? Gənc, istedadlı və işinin peşəkarı olan musiqiçilərdir. Gəlsinlər bir-bir, Anar, Yusuf və Sultan Hüseyin. Xoş gəliblər. Xoş gəlib. İki dəfə. Xoş gəlib. Xoş gəlmişsiniz, istedadlar. Çox sağ olun. Necəsiniz? Çox sağ olun, salamlayırıq sizi. Yaxşısınız? Çox yaxşı. Əlasınız. Onda gəlin yavaş-yavaş yerlərinizdə əyləşək. Bəli, birazdan isə mən istərdim ki, bizim dəyərli gənclərimizdən ikisindən də bərabər ifa götürək. Baxmayın ki, gəncdirlər. Amma işinin peşəkarıdırlar və eyni zamanda da öz sahəsi üzrə dərs deyirlər artıq, tələbələri də var. Bu haqda ətraflı danışacaq. Amma istərdim musiqiyə keçid alaq sizdən, ifalar götürək sizdən. Olsun. Məncə yaxşı olar.
daha teşekkür eləmək istəyirəm. Bravo deyirəm, çox gözəl ifaydı Anar. Sultan, biraz danışardınız bu ifa haqqında, yeni aranjman haqqında. Təşəkkür eləyirik. Bütün kanalın rəhbərliyinə təşəkkür eləyirik ki, bizi dəvət eləmişsiniz ilk növbədə. Bu mahnı təzə deyil. Yəni, Əsən Yellər köhnə mahnıdır, Emin Sabitoğlu'nun bəstəsidir. Biz də bunun ardısa, 2 il bundan əvvəl biz bunu səs qayıt yapmışıq. Yeni də aranjman eləmişik. Yeni aranjman eləmişik. Aranjman da Anar Abbasov, Səlim Abbasovun qardaşı. Dəyəli dostumuz, nə gözəl, nə gözəl. Ritimləri də ki, Sultan... Sultandaydı, hə. Sultanlıqdır o işlər. Məncə biraz danışsa, çünki maraqlı səslər gəlirdi oradan. Ama onu Sultan danışacaq. Nəydi o elə? Çünki hansı alətlər idi orada? Mən də ilk öncə təşəkkür edirəm bizi dəvət elədiyi və görə. Bütün kanal rəhbərliyinə təşəkkür edirik. Tamaşaçılarınızı salamlayırıq. Çox sağ olun ki, gəldiniz. Xoş gəlmişsiniz. Sağ ol, çox sağ ol. Bu iş görəndə harca bir aya yaxın bizim vaxtımız apardı. Yaxşı mənada. Orada biz ifa eləmişdik. Yəni, mən ritm alətləri olaraq orada... Bender ifa eləmişdim, həmən alət deyə burada da o yumru alət. Bender, aha. Türk alətidir. Dəfin... Şərq alətidir məncə. Şərq aləti, yəni... Bizim bildiyimiz dəfin... Şərq böyük olması. Kökü gedir ərəblərə çıxır, amma bu dəqiqə ondan ən çox türklər istifadə edirlər. Bender. Sonra orada milli nağaramızdan istifadə eləmişdim, kiçik bir yerdə. Orada solo kimi yer var axırında, bilmirəm, fikir verdiyin yer yox. Şeker istifadə eləmişdim, oradakı əlindədir. Çox xoşum gəldi bu. Bir də ən orada maraqlı bir alət var idi. Bir də alət deyildi. Anar mənə zəng eləyəndə ki, biz Sultan belə bir iş var, belə bir zaps eləmək istəyirik. Mən Anara dedim ki, hansı mahnıdır, nədir? İstəyirsiniz, aha, səs yazısı. Dedə Əsən Yerlər. Fikirləşdim, dedim mən sənə birazdan xəbər edim. Beyində fikirləşirəm də görüm, bura nə yazmaq olar, nə eləmək olar. Hansı alətlərlə ifa eləmək olar. Anara zəng elədim ki, Anar gələndə, uca Anar çıxırdı, gəlirdi. Anara zəng elədim ki, Anar evdən gələndə qatıq balonu gətir mənə. Nə dəşdən? Nə balonu? Nə balonu? Qatıq balonu. Zarafat edirsiniz? Bəli. 3 kiloyluq qatıq balonu. Anar maşının bagajında balon gətirdi. Bəli. Aha, mən şoxdayam. Gözlərim dolub, balonla ifa eləmişsiniz. Bu yenilikdir, deyəsən. Yox, yenilik deyil. Bunu bizim Azərbaycandan qabaqda öncə bunu hindistanlılar, türklər ifa edir. Amma Azərbaycanda ilk dəfə bunu Natiq Şirinov edir. Azərbaycanda Natiq Şirinov edir. Mən ilk dəfə də işitirəm bunu. Amma çox maraqlı səslənməsi var. Çox gözəl səslənməsi var. Diqqətlə qulaq assaz, ilk mahnın əvvəllərində o səslər gəlir. Çox maraqlı səslənməsi var. Mən də deyirəm, görəsən bu nə alətidir. Hiss eləmişsən onda. Hiss elədim, amma başa düşümdür. Ona görə soruşum ki, nələr var orada, çox maraqlıdır. Orada xırda səsləri, xırda effektləri vermək üçün mütləq belə şeylər lazım olur. Ağlıma gəldi, dedim, burada bunu yapayım. Çox maraqlıdır, eksperiment edir. Əlim hətta kəsik-kəsik olmuşdu bu hissələri, onu bağlamaq lazımdır. Əslində, alət deyil axı, onun alətləri vardı, belə küp var, hazırlanır, sırf ritm aləti olaraq. Məndə də o yox idi deyə, dedim, Anar, balon gətir. Çox maraqlıdır. Siz bunun video görüntülərini çəkmişsiniz. Şəkil olmalıydı məncə. Kəşf video görüntülərini çəkərdim. Bu maraqlı istəydi, məncə də olmalıydı. Çünki tamaşaçıları da maraqlı olardı, izləyicilər də maraqlı olardı. Çox gözəl alınır sizin birgə işləriniz, layihələriniz. Nə yaxşı birdən-birə bir yerdə çalışmaq qərarına gəldiniz? Biz əslində çoxdan dostuyuq. Aha, bir yerdə... Biz Asosional Adlı Musiq Kollecində bir illərdə oxumuşuq. Anar məndən 2 kurs. Yuxarıydı. Böyüdü. Eyni illərə təsadüf edir də? Eyni illərə təsadüf edir, bəli. Sonradan artıq mən solo fəaliyyətə başlayandan sonra fikirləşirdim kimlər daha yaxşı alınar. İstər-istəməz də solo ifaçısan, istəyirsən işin yaxşı olsun, maraqlı olsun. Ona görə də peşəkarlara müraciət eləmək lazımdır mütləq. Utandırırsın. Sultan da ki, maşallah, həqiqətən... Bilirsiniz, ritim ifaçıları çoxdur. Çoxdur, düzdür. Çoxdur. İndi hər an öz yönümü var da, öz dəsti xətti var. Kimisi toy, yəni... Düzdür, toy üçün nəzərdə tutulmuş musiqiçidir. O yoldan gedir. Onu da deyim, toy da asan deyil. Toyun da öz çətinlikləri var.
yaxşı olardı ki, məsəl üçün, həm toyu bacarıb, həm bu işləri bacarasan. Yəni studiya işləridir, efirdir, konsertdir, bu işləri hər musiqiçi bacarmır. Yəni şey, şərt deyil, yəni ritm aləti ifadəçisi olsun. İnstrument, başqa bir instrument. Sadəcə işinin peşəkarı olmasan. İşinin peşəkarı olmaq lazımdır, mütləqdir. Bu işdə sənsə, yəni... Özlərində işləməlisən. Hə, Sultan da maşallah özlərində işləyir, həmişə... Belə deyək də, məsəl üçün, aktrisasan, aktrisalıq deyirsən. Sırf komediya oynasan, sən tipaj olursan. Düzdür, doğrudur. Amma aktris drama obrazı dəyişməlidir. Obrazları dəyişirsənsə, deməli, o cür deyir, anar da onu o məlumdur. Musiqiçi də hər bir janrı ən azından məlumat informasiyası olmalıdır, ən azından. Və bacarmasa da, xarici musiqidən, Avropadan, cazdan filan biraz məlumatlanmalıdır. Yəni, muğam ifa atıcıyam, mən durumu nikamançadan ancaq muğam ifa edeyim. O da düzgün deyil. Yəni, müasir zamanədir. Həm də tamaşaçılar yenilikler istəyirlər, fərqlilik istəyirlər. Fərqlilik gözləyirlər. İndiki gənclərimiz məxsusilə bunu gözləyir. Çünki internet var. Zamanəmiz öyledir ki, 21-ci əsrdə inkişaf eləyib. Olmaz olsun deyir. Çünki böyük konsertləri müşahidə edirlər, baxırlar, izləyirlər. Və bizim belə deyək, sənətçilərimizdən də, bizim istedadlı insanlarımızdan da bunu gözləyirlər. Bizim musiqiçilərdən də bunu gözləyirlər. Eynilik olanda hər zaman yorulur tamaşaçı. Həm musiqiçilər də, musiqiçilər də maraqlı olur. Məsələn, bizdən sonra gələn tələbələrdir, filan da, hansı ki konservatoriyanın tələbələrdir, İncisənət Universitetinin ya kollecin tələbələri, onlara da maraqlı gəlir ki, bizdən yuxarı, məsəl üçün, təbəqəm musiqiçiləri görək nəyəcək. Onlar da öyrənmək istəyir. Necə ki, biz vaxtında öyrənmişik. Məsəl üçün, o zamanında, mən tələbəli illərimdə oturub gecə-gündüz Ramin Skripka var, Həsənov. Ona qulaq asırdım. Mən zövq alırdım da. Maraqlıydı mənim üçün, görüm nəyəcək. Axtarırdım, axtarışdaydı. Yəni, yenilik lazımdır da. Bizim tələbəliyimiz vaxtında belə bir şey var idi, indi yoxdur. Biz foyada otururduq, boş olanda məşq eləyirdik. Bəzi insanlar vardı ki, məşq eləyəndə başqa cür məşq eləyirdilər, səs-küy salırdılar. Diqqət cəlb eləmək üçün. Orada görsünlər olaraq... ki, biz məşq eləyirik. Yox, onu gördümürəm. Gəlib olanın əlindən alətdən alıb çırpırdılar yerə. Bizdə olmurdu. Aha. Sakit şəkildə uzağa dəsmalı salırdı nağaranın üzünə. Yavaş-yavaş. Əllərimizi açmaqsın. O tələbələr ki, hansılar ki, özlərində işləyiblər, indi hal-hazırda öz yaşlarına baxmayaraq daha böyük zirvələrdədirlər. Daha çox işlər görürlər, yaşından daha çox işlər görürlər. Elə sizin iki, hər ikinizdə. Anar, sən özüm daha qastrola getmədin, ölkə qalmayıb. Səfər eləmədin, ölkə qalmayıb. Yəni, konsert çıxışlarınız olub. Olub, çox olub. Yəni, hər ikinizin də uğurları göz önündədir də. Və bax, siz ən çox müraciət elədiyiniz janr, musiqi janr, ən çox sizə yaxın olan hansıdır? Yəni ki, ən çox bizə yaxın olan təbii ki, milli musiqilərimizdir. Çünki bizim qanımızdır da bu. Bizim qanımız budur. Yəni, milli Azərbaycan milli musiqiləri xalq mahnılarıdır, muğamlardır. Mən sevirəm. Amma bundan əlavə mən popada qulaq asıram. Çox sevirəm. Roka da? Rok sevmirəm, açıq deyim. Rok sevirəm, amma caza qulaq asıram. Caza qulaq asırsan. Pop, caz həmişə dinləmişəm, sevmişəm. Həmişə də qulaq asmışam, indi də qulaq asıram. Amma ən yaxın təbii ki, öz musiqimiz. Yəqin Sultanda deyil, amma Sultan... Millilik öz yerində, milli alətlər öz yerində, amma məndə biraz fərqlidir, məndə simli alət deyil, məndə ritm alətidir. Düzdür, musiqi alətlərində. Ritm ifaçısının da, Anar Buyaq dedi əvvəldə, ritm ifaçısının da gələk hər bir şeydən xəbər olsun. Xəbər olsun, mütləq. Əgər sırf... Dünya musiqisini yaxşı tanımalıdır. Bəli, dünya musiqisini tanımalıdır, popa qulaq asmalıdır, türk musiqilərinə, türk sənat müziyinə qulaq asmalıdır. Ritimlərdən xəbər olmalıdır ki, məsəl üçün, qastrolda bir dediyin kimi səfərlər olur. Gedirsən hansısa bir dövlətin musiqisi, ölkənin musiqisi ilə qarşı-qarşıya çıxırsan, ən azından xəbərin olmalıdır ki, o nəsə ifa eləyəndə, yanda nəsə ifa eləyə bilərsən. Onun yanında durub, sən məsəl üçün də nə bilim, hansısa bir sayla, 4-4 sayında, ya 9-8 və yaxud da 7 sayında hamının elədiyi standart bir şey olsun. Ritim çalanda dünya standartlarına olur. Təcrübələndirməyəcəksən. Sən ondan ayaqlaşa biləsən. Əgər sən ancaq sırf Azərbaycanlı, Azərbaycan ritimləri ilə geçsən, o qədər də ayaqlaşa bilməyəcəksən onunla. Dünyadan gerə xəbərin olsun. Hind ritimlərinə, türk ritimlərinə qulaq asmaq lazım. Ritim böyüdür də, yəni böyük musiqi. Çünki elə bir ritimlər, ölçülər var ki, inanılmaz baxırsan, şoka düşürsən. Nə qədər ki, xalqlar çoxdur, millətlər çoxdur, onların adətlər olduğu kimi, onlar da... Hind millətinin elə bir ritimləri var ki, ərəblərin, hindlərin çox zəngindir. Mədəniyyətlər də fərqlidir. O fərqli mədəniyyətlərə uyğunu musiqilər var təbii ki. Dünyada ən güclü ritmi olan ölkə Hindistan ölkəsidir. Hindistan. Onların
çox gözəl ritimlər var və hətta elə ritimlər var ki, adam onu saya bilmir ki, bunu say neçədir. Sayla da bitirmək olmaz. Çox qəliz ritimlər var olar. Bir xeyli danışdıq. Danışdıq. Məncə danışandan sonra bir gözəl mahnı, musiqini dinləməyin vaxtı gəlib çatıb. Nə deyirsiniz? İkinci ifayı keçid alsaq, əl olur. İkinci ifa nə olacaq? İkinci ifamız, deməli, türk mahnısıdır. Aha. Bəli. Türk xalq mahnısı. Türk, hə, türklərdəndir. Yəni, onlarda da mən baxmışam, araşdırdım əslində. İfa etməmişdən əvvəl araşdırırıq və nədir, nədir. Anonim yazılırlar, anonim belə yazılır. Bilinmir. Bilinmir. Hər halda türk xalq mahnısı, bizdə necə xalq mahnılardır kimi. Onlarda da, hə, mahnı belə adlanır, deməli. Necə adlanır? Bəyaz qiymə toz olur, siyah qiymə söz olur. Əla, dinləyək. Salonada, salonada gəl. Haydi yavrum, dön dolaş, yine bana gəl. Salonada, salonada gəl. Haydi yavrum, dön dolaş, yine bana gəl. Sevdim bu musiqi alətini. Gərək bundan alım evdə başlayım. Bir hədiyyə eləyərəm sənə. Bunun üçün məxsus öyrənmək lazımdır. Ürək ritmin düz olmalıdır. Gərək ritmin düzgün olsun. Yaxşı, buna biz geri dönərik, amma mahnı haqqında danışmaq istəyirəm, musiqi haqqında danışmaq istəyirəm. Çox bəyəndim. Həqiqətən də bravo deyirəm sizə. Əlləriniz, qollarınız var olsun. Sağ ol, çox sağ ol. Musiqinin əvvəlində səs mənə tanış gəldi.
Musiqinin əvvəlində deməli... Sən özün ifa eləmişsən? Yox, özüm ifa eləməmişəm. O bacarığım yoxdur əslində. Yəni, oxumaq qabiliyyətim yoxdur, hə. Amma özümü istəsəm, bəlkə edə bilərəm. Mahnının əvvəlində deməli, qardaşım ifa eləyib, Yaşar Yusuf. Yaşar ifa edib. Deyir, amma səs tanış gəlir, gözəl səsidir. Çox əla ifa eləmişsin, mən çox bəyəndim həqiqətən. Mən əminəm ki, bizim izləyicilərimiz də, tamaşaçılarımız da bəyənib, ürəklərincə olur. İnşallah, inşallah. Hər halda bizdə gənclərdir və zövqlü gənclərdir bizi izləyənlər. Və bildiyiniz qədərlə bizi çox böyük bir kütlə izləyir. Nə gözəl. Və elə Güney Azərbaycandan da bizi izləyirlər. Ən çox bizi oradan izləyirlər. Buradan salamlayırıq onları. Salamlayırıq hər kəsi. Mən elə yavaş-yavaş ona keçid almaq istəyirdim ki, sizin, məsələn, konsert proqramı ilə çıxış etmək fikriniz yoxdur Güney Azərbaycanda. Təklif gəlsə, niyə də olmasın? Bütün yaxşı təkliflərə qapınız açıqdır. Qapı açıqdır hər yeri, valla. Sizi bizdən istəmişlər, tamaşaçılarımız yazırdılar, soruşurdular. Biz də dedik ki, mütləq şəkildə bizim ulduzlarımızı dəvət edin. Biz də indi anları tapmaq olmur elə sultanı. Nəhayət ki, tapa bildim mən bizim istedadları. Biliyorum, işiniz çoxdur. Elə, anları, sən özün də dərs deyirsən, pedagogsan. Bax, da istərdik, biraz danışaq. Mən özüm, deməli, Asif Zeynalovla musiq kolecində müəlliməm. Artıq 6 ilə yaxındır. 6 ildir ki, orada çalışıram. Mən səni tanıyanı elə bilirəm ki, sən pedagogsan. Bəli, mən də sənə elə maşallah. Bir 10 ilə yaxın var. Biz dostuq, tanışıq. Asif Zeynalovda işləyirəm. Ondan əvvəl bir başqa musiq məktəbində, 20 əvvəl musiq məktəbində işləmişəm bir neçə il. İndi tək orada işləyirəm. Gözəl tələbələrim var. Çox istedad tələbələr var. Potensial tələbələrim var. Çox, çox. Yəni, həqiqətən. Düzdür, hamısı ola bilməz, hamısı deyil. Amma aralarında yaxşı tələbələr var. Ən azı 10 nəfərdən 3 nəfəri bir iş görə biləcəklər. Hiss olunur ki, bundan musiqiçi olacaq. Onlardan musiqiçi olacaq. Bitirib gedən tələbələrim də var. Konservatoriyanın tələbələri də hal-hazırda. Nə gözəl. Belə, çalışırıq ki, biz də yetişdirək. Bildiklərinizi ötürəsiz. Biz də nəsə ötürək, çalışdığımız qədər. O yəqin ki, o sizin eksperimentlər, yenilikləri də yəqin deyirsiniz, göstərirsiniz. Təbii. Onlar da lazımdır. Onlar da istəyirlər ki, nəsə durur, deyirəm, məlum bir dənə ifa eləyin də qulağa saxda, maraqlı gəlir onlar, görəyim nəsə eləyəcək, öz dərlərində telefon yazırlar ki, nəsə eləsin, müəllim yerinə iranırdı. Lazımdır, mütləq. Bəs Sultan, sənin müəllim kimi, bir pedagog kimi işləmək fikrin yoxdur? Ya, mən onu bildirməmişdim. Harca 3 il, 4 il mən işləmişəm musiqi məktəbində müəllim kimi. Amma pedagog kimi dərs demişsin. Vaxtıma görə, işlərimin çoxluğuna görə çatdırmırdı. Qobustan rayonunda, uşaq musiqi məktəbində dərs demişəm. Təzəlikcə, nə yeniliklər var? Nə kimi yeniliklərini sevindirəcəksiniz sizin sevənləri? Konsert gözlənilirmi? Aha, onu elə mən demək istəyirdim. İnşallah planlaşdırıram payız aylarında bir solo konsert eləyim. Yəni, dostlarımın köməkliyi ilə. Əl olardı. İnşallah görək qismət. Əslən, çoxdan istəyirəm. Mütləq lazımdır. Vaxt azlığından olur, ya nəsə işlər çox olur. Ona görə, amma inşallah bu payız aylarında mütləq istəyirəm, lazımdır. Hesabatdır. Bəli. Bu bir hesabat, illərin hesabatıdır. Düzdür. Tamaşaçılar qarşısında. Yalnız musiqiçilər olacaq solo konsertdə, yoxsa müğənniləri də söz veriləcək? Ancaq solo, özüm. Oxuyurlardı, həmişə oxuyurlardı. Özüm, özüm musiqiçilər dostlarım. Əyələ. Yəni, harcısı bir saat yarımlı konsert planlaşdırmışam. Gözəl olardı. İnşallah, amma tamaşaçı kimi, kim təbii ki də. Mən elə birinci gəlirəm. Sən bəlkə də ola bilərdin. Təklifi qəbul eləsən, aparıcısı da ola bilərsən. Nə gözəl, mən məmnuniyyətlə hədəyirəm. İnşallah. Yetər ki, konsert olsun, yetər ki, gözəl layihələr olsun, siz də bizi sevindirəsiniz. Mən, məsələn, musiqi alətlərini çox sevirəm. Ritm ifaçılarının dinləməyi də çox xoşdurəm. Bir sualım da var sənə, Sultan. Buyur. Məsələn, sən bir ritm ifaçısısan. Yəni, bir ritmdə ifa edən digər musiqi alətlərində, digər ritm alətlərində ifa etmək mütləq şəkildə bacarmalıdırmı? Yəni, müxtəlif ritm alətlərində. Yoxsa necə? Əgər profesional şəkildə ifa eləyə bilirsə, ifa eləsin. Yaxşı söz var, deyir, kamil bir palancı olsa da insan yaxşıdır, yarımçıq papaqçı olsa. Qoy elə birini öyrənsin. Birini, aha. Amma... Nəğara ifaçısı digər ritm ifalarında, yəni, peşəkar səviyyədə ifa edə bilərmi? Ritm alətlərində, ya... Ritm alətlərində, bəli. Bu digər musiqi alətlərində. Yox, ritm alətlərində, hamısında. Nəğara ifaçısı istəsə,
ifa eder. Yani biraz da şey olmalı da, içinde istedadı olmalı. Duyum olmalı istedadı. Duyum zaten o nağara ifa açıdısa, onun en önde, birinci, onun metronom olmalı, o ürəyində o ritmi. Yine de gelir informasiya. Eğer onun informasiyası varsa dünya musiqisindən, məsəl üçün Bender aləti, şərq aləti, də bizim milli alətimiz deyil. Şərqdə, Ərəbdə, Türkiyədə çox yayılmış alətdir. Eğer onun informasiyası varsa o Türk Ərəb musiqisindən, o ifa edəcək. Məsəl üçün əlavə edim, nağara milli alətimiz bizim fərqli quruluşdadır. Onu tutmaq şəkli, onun vurmaq şəkli, onun ritimləri. Mən Bender'i götürüb nağara kimi çalsam çox gülməli görsənir. Və yaxud da Kajon'da, o da Meksika alətidir. Aha. Onun üstündə oturub ifa edirsən, mən onu nağara kimi çalsam gülərlər mənə. Maraqlıdır. Çox maraqlıdır. Sənə söhbət eləmək olur, çox maraqlı mənim. Elə sizlə də, çünki maraqlı informasiya ötürürsünüz. Bura saat 12-ə kimi açıq olurdu axşam. Biz bugün buradayıq və bizim tamaşaçılarımız da bizimlə bərabərdilər. Və mən istərdim ki, sizdən bir canlı ifa götürək. Nə deyirsiniz? Olar. Olar? Olar, niyə olmur? Alınar. Nə ifa eləyək? Ürəyin nə istəyir? Nə ifa edə bilərsiniz? Canlı olsun. Bəlkə, sadəcə bir onda olar, səndən alacaq. Mütləq. Zəhmət ola bilər ki, xarici musiqi olsun. Olsun. Və yaxsa milli musiqi olsun. Fərq etməz, sizə nə rahatdırsa olsun. Onsuz da iki dənə gəlir. Bizim tamam. Musiqilər olur. Görün sizə nə rahatdır, sevindirin də bizi, könlümüzə oxşayın. Yaşam idiniz. Mən yalnız tərif yağdıra bilərəm. Bu tərifdir, bu həqiqətdir. Mən dincəldim, mən istirahat elədim. Mən əminəm ki, bizim izləyicilərimiz də bizlə bərabər istirahat elədilər, dincəldilər. Çox təşəkkür edirəm sizə. Biz təşəkkür edirik. Həqiqətən, uğurlarınız bol olsun deyirəm. Yavaş-yavaş artıq yekunlaşmaq üzərəyik. Təşəkkür edirəm sizə. Özünüz səmimi olduğunuz qədər ifalarınız da möhtəşəm idi, gözəl idi. Çox sağ olun. İstedadlısınız, ürəyiniz genişdi, böyüdü, nə bilim, səsiniz, sorağınız yüksəklərdən, zirvələrdən gəlsin deyirəm. Amin. Bütün, bahəm inşallah.
nə bilim, öz adımla, Azərbaycan xalq adından sevinirəm ki, bizdə belə gənclər var, istedadlar var, dünyaya artıq yəni çıxışımız var, Azərbaycan musiqisini, Azərbaycan istedadlarını tanıdırsınız və elə özünüzü də. Bu artıq yəni siz özünüzün çıxmağınız, xaricə çıxmağınız, Azərbaycan kənara çıxmaq bizi tanıtmaq deməkdir. Təbii, yəni təbii, bir insanın işi deyil bu yəni. Bütün 10 milyon əhalinin artıq adından danışmaq deməkdir. Hər zaman uğurlarınız bol olsun deyirəm. Çox sağ olun. Çox sağ ol. Təbrik edirəm sizi. Yenidən görüşəcəyik mütləq şəkildə. İnşallah. Nə vaxt istəsəz. Və məncə Anar səndən bir solo ifa götürsək, aha, gözəl olardı. Olar. Nə gələcək? İstəyirəm bir xalq mahnısı var, Sarı Köynək. Aa. Onu yeni tərzdə. Eləyim, yeni tərzdə. Məncə buyurun, yaxşı dinleyin. Fikirdir. Gəlsin, gəlsin. Nə deyirəm ki? Və dəyərli izləyicilərimiz, mən də sizinlə sağollaşıram. Gələn həftənin gənc live verilişində görüşənə dək deyirəm. Sağ olun, salamat qalın. Tuti diliniz hər bir boylu sanatın budur mərhəmətin, yendi səltənətin göndər gəlsin el əskərin xələtin eyləmə, eyləmə əməy zay sarı köydən